Salam dəyərli izləyicilərim. Bu gün mən sizlər üçün dadı damaqlarınızda qalacaq çox ləzzətli iris tort hazırlayacağam. Videoma keçməmişdən öncə əgər videomu bəyənənsiniz, baxdıqdan sonra videomu like edib şərh yazmağı unutmayın. Tortumuzun xəmirini hazırlamaq üçün 6 ədəd yumurtanın üzərinə 1 stəkan, yəni 180 qram şəkər tozu əlavə edirik və 1 paçka da şəkərli vanil əlavə etdikdən sonra bunları mikserin yüksək xodu ilə bir qədər ağarana kimi ə, çalırıq. Onda qeyd etdim ki, tortumuz üçün lazım olan ərzaqlar hamısı ev temperaturunda olmalıdı. Artıq kütləmiz ağarıb, gördünüz kimi, bucbur ağardıqda içərisinə 4 xörəq qaşığı bal əlavə edirik. Əgər istifadə etdiyiniz bal qatı bal olarsa onda 2 xoruya qaşıq da bəs edər amma mən istifadə etdiyim bal dürü olduğu üçün mən 4 xoruya qaşığı baldan istifadə etdim. Balı da əlavə edərkən biraz qarışdırırıq və kakao əlavə edirik. 4 xoruya qaşığı kakao istifadə edirik istifadə etdiyim kakao çox tünd rəngdə olduğu üçün mən 3 üç xörəq kaşığı əlavə etdim, amma açıq rəngdə olarsa onda mütləq 4 xörəq kaşığı kakao əlavə edin. Və kakaonu da əlavə etdikdən sonra bir qədər qarışdırırıq. Daha sonra isə 1 xörəq kaşığı üzüm sirkəsinin içərisinə 1 çay qaşığı soda əlavə edirik. Sodanı üzüm sirkəsində söndürüb əlavə edirik kütləmizin içərinə və azacıq yenə də qarışdırırıq. Ən sonda isə unumuzu əlavə edirik. Ona bizə 250 qram un lazımdır. Unumuzu da 3 dəfəyə əlavə edərək, ələkdən keçirdərək, mikserin yavaş xodu ilə qarışdırırıq. Hər zaman qeyd etdiyim kimi, mənim stəkan ölçüm 200 qramlıq stəkandır. 200 qramlıq stəkan ölçüsü ilə demək 2 stəkandan hardasa 1 xoruya qaşığı əskik un işlətdim. Və xəmrimiz gördüyünüz kimi, baxın, bu qatılıqda olmalıdı, nə çox duru, nə də çox qatı olmayan bir xəmir olur. Listimizə yağlı kağız səririk və xəmirimizi gözə yarı olaraq 3 dəfəyəmən bişirirəm. Hardasa 5-6 xörəq qaşığı əlavə edirəm və bunu yayıram listimizə, yağlı kağızın üzərinə və öncədən isidilmiş sobamızda, 200 dərəcəlik sobada 5-6 dəqiqə müddətində korcalarımız bişib hazır olurlar, yəni tez bişirlər. Bişərkən də baxın çox yumşaq olur. Artıq ik kojum bişdi. Bunu götürürəm və digərlərini də elə bu isə onunla bişirirəm. İndi isə keçirəm krem hazırlamağa. Krem üçün 200 qram ev temperaturunda tam yumşalmış kərə yağımızı bir qədər rəngi ağarana qədər mikser vasitəsilə çalırıq. Rəngi ağardıqda içərinə bir banka qaynanmış, qatlaşdırılmış südümüzü hissə-hissə əlavə edərək yenidən qarışdırmağa davam edirik. Daha sonra isə içərinə bir xörəq kaşığı dolu kakao və bir paçka da vanil əlavə edib yenidən qarışdırırıq və kremimiz hazır olur. Nəticədə çox ləzzətli bir kremimiz alındı. İndi isə keçirik tortumuzu yığmağa. Korjlarımız artıq hamısı soyuyublar. Bunları üzə aşağı çevirərək yağlı kağızdan çıxardım. Bir də onu qeyd etdim ki, dəyərli izləyicilərim, əgər tortunuzu bir qədər hündür çıxmaq istəsəzsə, onda bu reseptdəki arzaqların miqdarını 2-yə vurub, ə, yəni 2 porsda hazırlaya bilərsiniz və ya hər ə, bişən bu korru ortadan iki yerə bölüb ə, bu cür də hazırlaya bilərsiniz. Gördünüz kimi yumşaq, çox gözəl korclarımız alınıb. Bunları yağlı kağızdan çıxardırıq. Üst üstə qoyaraq səliqəli formada kənarlarını kəsirik ki, həm tortumuz səliqəli olsun, həm də ki, kənarlarından çıxartdığımız ovuntuları da biz tortumuzun kənarlarına vuracağıq. Yəni kremlədikdən sonra üzərinə də səpə bilərsiniz, amma mən üzərl üçün qlazur hazırlayacağam. Ona görə ovuntuları yalnız tortumuzun kənarları üçün istifadə edəcəm. Bunları istəsəniz rondo vasitəsilə də üyüdə bilərsiniz və ya əlinizlə də xırda-xırda da doğraya bilərsiniz. Demək ki, keçirik tortumuzu yığmağa. İlk öncə ə, alt hissəyə biraz krem vurdum ki, tortumuz ə, tərpənməsin və bir-bir üzərlərinə bu olacaq krem ə, vuraraq hər tərəfinə eyni bərabərdə olmaqla kremləyirik və digər ikinci korumuzu üzərinə qoyuruq. Tortumuz bildiyiniz kimi 3 korcudan ibarətdir. Bir daha qeyd edirəm ki, əgər tortun daha da hündür çıxmağını istəsənsiz, hazır olan korcuları iki yerə bölüb üst-üstə qoyub kremləyə bilərsiniz. Onda tortunuz bir qədər də hündür olar və ya əgər iri ölçüdə bişirmək istəyirsinizsə, tortunuzun iri ölçüdə olmasını istəyirsinizsə, onda reseptdəki ərzaqların miqdarını 2-yə vuraraq yekə bir tort hazırlaya bilərsiniz. İnanın ki, Çox ləzzətli, inanılmaz dadlı bir e, tort alınacaq. Çox bəyənəcəksiniz. E, kənar hissələrini də kremləyirəm hamısını və e, bu hazırladığım, e, ovduğum, e, demək, ki, ovuntularla da e, tortumuzun yalnız kənarlarını mən örtürəm. E, üzəri kimsə qlazur e, hazırlayıb istifadə edəcək. Glazur hazırlamaq üçün 6 xörəq qaşığı südün içərisinə 3 xörəq qaşığı şəkər tozu və 2 xörəq qaşığı da kakao əlavə edirəm. Bunları bir qədər kənarda qarışdırdıqdan sonra qazın üzərinə qoyuram. Qazın çox az odunda glazuru qarışdıra-qarışdıran bişirirəm. Artıq qaynamağa başladığıda çox qaynatmırıq ki, çox qatılaşmasın. Artıq qaynamağa başladığıda içərisinə 10 qram da kərə yağı əlavə edirəm. Bunu da qarışdırıb qazın altını söndürürəm və qlazurumuz e, e, artıq biraz ilıx hala gəldikdə, soyduqda, e, qarışdıra-qarışdıra soyuduruq. Biraz soyulduqda da qatlaşacaq. Gördünüz kimi e, bucır olur və bunu tortumuzun üzərinə qaşıq vasitəsilə tökürəm. Tortumuzu hazırladıqdan sonra yumşalması üçün ev temperaturunda tortumuzu ən azı 4-5 saat saxlamaq lazımdır, amma mən bunu bayram üçün hazırladığıma görə 1 gün öncədən hazırlayıb saxladım. 1 gün saxladıqda tortumuz daha da yumşaq, daha